Salam əziz izləyicilər, yanvar ayının 3-ü 2023-cü il Almaniyadan sizinlə mən Cavid Cabbarlı. Əziz izləyicilər, bugün həm də İslam dünyasının böyük şəhid generalı Qasım Süleymanın şəhadətə çatmasının 3-cü il dönümüdür. Mən bu münasibətlə bütün İslam dünyasını, haqsevər insanları, vilayət fəqihi və xüsusən İmam Zaman ağaya başsağlığı verirəm. Allahdan onlara səbir diləyirəm və böyük şəhidimizə də Allahdan rəhmət diləyirəm. Əziz izləyicilər, bildiyiniz kimi yanvar ayının 3-ü 2022-ci ildə Qasım Süleymani Bağdad Beynəlxalq Hava Limanında Amerika qatilləri tərəfindən şəhid edildi. Qasım Süleymani son illər Amerikanın və İsrailin regionda bütün planlarını, hərbi planlarını alt üst edirdi. Hamısını onların öz əleyhinə çevirirdi. Yəməndə, Suriyada, İraqda xüsusən, Fələstində və digər yerlər içi, məkanlar içi Amerika orada İslamın əleyhinə səhnələr qurub, səngərlər daha doğrusu qurub, həmən yerlərdə Qasım Süleymani düşmənin qarşısına dik çıxaraq onların hücumlarını öz başlarına keçirib və planlarını alt-üst edirdi. Görünür, düşmən böyük generalın iki zəkasının cəsarətinin qarşısında aciz qaldığı üçün namərdcəsinə onu şəhid etməyi özləri üçün bir həll yolu kimi gördülər. Tarixi şəxsiyyətlər arasında mən düşünürəm ki, Qasım Süleymanı ancaq Muxtar Səqəfi ilə müqayisə etmək olar ki, Muxtar haqqında böyük əksəriyyət deməli, bilirlər və onun haqqında çəkilən filmi də böyük coşqu ilə izləyiblər. Həmən Muxtar Səqəfi İmam Hüseyn qatillərinin qatillərindən intiqam aldı, hamısını cəhənnəmə vasil etdi. Məhz iti zəkası, cəsarəti, qılıncı və ağlı ilə. Və eyni zamanda Qasım Süleymanı da deməli, həmən İmam Hüseyn düşmənlərinin yezid xislətli, yezidin özlərinə rəhbər seçən vəhabilərin qarşısında dik dayandı. Əsrlər sonra yenə də Kərbəlada zühur eləyən Vəhabi və İşid deməli, tayfalarını Qasım Süleymanı çox böyük uğursuzluğa düçar elədi. Onları regiondan qovub çıxartmağa deməli, müvəffəq oldu. Və təbii ki, Allah da onu çox yüksək bir məqama qaldırdı. Quranda dediyi kimi şəhidlər ölməyib Allah yanında ruzi yeyirlər və Allah istədiyi şəxslərə məhz şəhidlik məqamını nəsib etdiyi kimi Qasım Süleymanı da məhz bu cür yaşayış tərzinə görə, həyatına görə, mübarizəsinə görə Allah onu çox yüksək bir məqama qaldırdı. Allah onun məqamını daha da ali eləsin. Və əslində buradan başqa bir mesaj da ondan ibarətdir ki, bugün Qasım Süleymanın həyatından danışarkən mütləq bu məsələyə də diqqət edilməlidir. Düşmən əslində bilməlidir ki, İslam dünyasının yetişdirdiyi Qasım Süleymanlar bitib tükənmir. Qasım Süleymanı İslamın vilayət xəttinin məhz müştəhidi institutunun yetişdirdiyi, tərbiyələndirdiyi bir şəxsiyyətidir və bu bir deyil, minlərlədir. Qasım Süleymanı kimi şəhidlərin qanları yerə töküləndə hər damcısından, hər damlasından yüzlərlə şəhidli eşqi ilə alışıb yanan igidlər yetişir, ortaya çıxırlar ki, nə qədər ki, İslam dünyasının şəhidli məktəbi var, müctəhidli məktəbi var və vilayət xətti var, İslam dünyası əzəmətini artıracaq, əzəmətli bir varlığa çevriləcək və o zamana qədər ki, bayrağı zamanənin sahibi, dinin sahibi İmam Zamana təhvil veriləcək.
Ben bütün Müslümanlara, gene de bütün haksever insanlara bu büyük əzəmətli cüm münasibətiylə ki, o şəhadət günüydü, o hüzün ve gəmginlik günüydü İslam dünyasının, həqiqətən Qasım Süleymanın şəhadəti büyük gəmginliyə, hüzünə deməli saldı. Bu münasibətlə mən bütün azadlıq sevən insanlara təsəlli deyirəm. Başı sağ